Paşanın sayır kızlar yatırsızsa, yani yata bilirsiniz. Çünkü artık saat 12 olur. Sabahları bakarsınız canlı yayıma. Ama yani gec de olsa sizinle biraz söhbət eləmək istedim. Son zamanlar işim çoxdur deyə başım karışık olur. Və sizinle tez-tez görüşemirəm, ama çalışıram. Bugün səhər canlı açmıştım, yani işten açmıştım. Gün orta vaxtı belə deyək. O, həmin o canlıya mütləq baxın, çünki sizə yeni məhsul təqdim eləmişəm. Bugün də biraz məhsullardan da danışacaq. Belə də sizin bəzi suallara, hasının ki, yəni həqiqətən də cavabı yoxdur səhifədə, onlara çalışacağım, cavab verin. Bilirəm ki, yatmırsınızsa hamınız burada olacaqsınız, amma həqiqətən də yata bilərsiniz, sabah da izləyə bilərsiniz. Dünənki canlı, yəni gün orta olan canlını da, hal-hazırdakını da. Necəsiz? Axşamınız xeyir bir daha olsun. Nənə də yaxşıdır. Bir iki günə ola, bugün alınmadı. Əslində bugün istəyirdim. Görüm sabah alınsa, sabah və yaxud bir üsü gün bir yerdə gedəcəyi nənəyə kraska qoymağa açacağım. Nənə xoşluyur, baxım və s. Nəniyə bir yerdə saç kraskası qoyarıq. Artıq seçmişəm saç kraskasını. Çox möhtəşəmdir. Neçə vaxt qoymalıyam, amma istədiyim kraskanı tapa bilmirəm. Çünki ağarmış saçları tam tutan, yəni elə bir şey tapa bilmirəm. Amma nəhayət ki, tapdım. Birini özümə, birini mamama, birini də nənəmə aldım. Həmin kraskadan həm ucuzdur, həm də çox bəyəndim. Tərkibini, konsistensiyasını bir yerdə nəniyə kraskasını qoyarıq. İnşallah canlı açmağa çalışacağım. İstəyirsiniz yani? İstəyirsinizsə açaram. Hamınızı salamlayıram. Xoş gəlmişsiniz, xoş gördük. Kraska hasıdır, görsədim, görsətməyim. 8 mat 50 qəpik almışam. 8-9 arası dəyişir. İçində 2 dənə olur. Tərkibində də qızıl var. Son zamanlar mən hər şey qızıllı alıram. Ayaqqabı qızıllı, rubaşqalar qızıllı, tigrovi, kraska qızıllı, qızıl tərkibli. Deməli, serumum qızıl tərkiblidir. Məndə uşa hər şey qızıldandır. Qızıl kimi qızların, xanımların hər şey qızıldan olmalıdır. Qızıl kimi nənə üçün qızıl kraska. Düzdü qızlar. Nənənin gözü əməliyyat olacaq ayın 29-u. Canlıda xəbəriniz olacaq. Çox sağ olun. Həmin kraskanı 3 dənə aldım ki, üçümüzə də istifadə edim. Nənələrlə öpürəm. Biz də sizi öpürük. Nənənin danışığı ləzzət eləyir. Salam, gözümün altına nahiyəsi bərk bir yumru bir şey əmələ gəlib. Baxın, o nə deyə bilərəm qızlar? Bəlkə soyuq dəymədi, bəlkə başqa bir şey. Salam, salam. İllər xam sançınız tündləşib. Yəni son dəfə sançma kraska tünd qoymuşdum. İndi biraz açılıb rəngi. Allah şəfa versin. Amin. Salam gözəl İllər xanım, savadlı həkim. Bugün sizi gördüm, özümü saxlaya bilmədim. Qucaqladım sizi doğma insanım kimi. Bu xanım Əli Vasilfan. O qədər dəyişib.
Keşke mənim sadəcə o birinci dəfə gələndə vaxtım olmadı əvvəlini çəkməyə. Həqiqətən bu gün girəndə tanımadım. Yadınızdadır o xanım var idi əvvəl, sonra paylaşdım, arıqladı, üz uzadı. Yəni bu da o qədər maraqlı video ola bilərdi. Şoka düşərdiniz. Bax özü yazıb indi Əli Vasil fan. Bax bu xanım o qədər dəyişib. Mən quruyub qaldım, sonra xatırladım artıq. Yavaş-yavaş gözlərindən falan tanıdım hansı xanım idi. İkinci prosedura gələndə bioya. Bugün həmçinin nəyin közünü, həmçinin də boğaz nəhiyyəsini deyilədi. Lap gözəl olasınız. 51 yaşı var, elə bil ki, maşallah tüfü göz dəyməsin. 30 yaşında bir xanım girmişdi içəri. Hələ arıqlamışdı. Salam, axşamı xeyir. Maşın yudu qutardı paltarı. Qutaranda xəbər eləyəcəm. İş yeriniz hardadır? Zəng eləyin iş nömrəsindən və baxın. Nənəyə baxanda uşaqlığıma qayıdıram, nənəmi xatırlayıram can. Elər xanım, dəyişiklik var sizdə? Yox, mən çoxdan uca 2-3 ay əvvəl bio eləmişdim. Hal-hazırda vitaminlər içirəm. 1-2 kilo, 1 kilo kökəlmişim. Mən də səs eşidilmir. Nədən eşidilmir? Axı səs var. Bilirsiniz ki, mən artıq 1-2 gündür bir balansın bu qızıl serumunu istifadə edirəm. Tərkibində 24 karat təbii əsl qızıl var. Bu serumun qiyməti 33 manat çərçivəsindədir. Əslində bu göz ətrafı, qapaq, üstü ümumiyyətcə qırışlar üçündür. Yəni bu hissə üçündür. Amma mən hal-hazırda gözə vuraq. Amma mən bütün üzə istifadə edirəm. Və boyun nahiyyəsinə həmçinin lazım olsa. Bax belə dodaqlara da. İnanın ki, körpə üzü ilə sizin üz fərqlənmirsə hər axşam, yəni mütləq istifadə edin və göz qapaqlarına da dartılıb, par-par parıldayıb, yəni Kleopatra'ya meydan oxuyacaqsınız. Prosto bomba. Hardan, biobalans hardan əldə etmək olar? 5 ildə eyni sözü deyirəm. Apteklərdən bir də əsas da ən münasib qiymətə çıraq aptekindən. Biobalans harada satılır? Tam qızıl tərkiblidir. Bilmirəm qalıb ya yox, çünki bu günlərim nə qədər adam alıb. Yəni çox adam alıb. Səhər göstərmişdim storydə. Hamı soruşur harda satılır. Mətər qalmışam. 50 ildir eyni sözü deyirəm. Biobalans harda satılır? Səhifəyə baxın, görəcəksiniz storylərdə yazılıb. Və tamam deyirsiniz ki, nəniyə hası kraskanı qoyacaqsınız? Yaşın fərqi nədir? Göstəriş var. Hər kəs istifadə edə bilər. Ət mağazinində satılır. Vallahi Elnara xanımla məsləhət görüb samsın edin. Mən bir ay əməl etdim, lap cavanlaşdım. Kəş ki, çəkərdi, mən özüm utandım. Elnara xanımı ki, etiraf etdim ki, birdən icazə olmazdı. Göz qaraları, şişkinlikləri, qırışları çox qəşəng kömək eləyir, çox gözəldir. Qızıl kimi xanımlarımıza. Baxın, Biobalans yeni bir məhsul təqdim elədi. Çox gözəldir. Baxın, əsl qızıl brend. Bu bir brenddir. Kraskanı görsədim, görsətməyim.
Kızıl tərkibli. Bu da 24 karatdır. Bir balansın kızıl tərkibli. Görsədim, görsətməyim. Özümə də qoyacağım o kraskanı. Mamama da 3 dənə almışam. Gözlüyüm. Mənəmə də. Kraskanı uje 8 ildir məndən hansı kraska məsləhət görür soruşursunuz. Bugünə kimi görməmisiniz, düzdür. Nəhayət ki, nənəmə istədiyim kraskanı tapdım və sizə təqdim eləyəcəm. Görsədim. Tamam. Deməli, bu adlı kraska çoxdan da var. Yaxşı da kraskadır. Sadəsi 6 manat neçə qəpik olmalıdır. Bu qızıllısıdır. Qızıllısını niyə? İndi sizə başa salacağım. Deluxe. Deluxe Max Screen eləyin tez. Çox tapmayacaqsınız yoxsa. Çünki qiyməti də 8 manat neçə qəpikdir. Qızlar, kraskanın içində 2 dənə kraska var həmin bu qiymətdə. 8 manat neçə qəpiyə? 2 dənə kraska var. Dörd karat qızılla. Screen eləyin, elədiniz. 8 manat. Rusya'ya sipariş verə bilərsiniz Çıraq Aptekindən. Sabah saat 1-dən orada da olacaq. İçində akislitili, qızıl tərkibli. İçində bu nədir? Balzam. Oksijen kremi. Kremi. Kızıldan krem de bu da oksijen kremi. Sonra saç bakım kremi. İçinde görün neler var. 8 mat neçe gepiye. Və əlcəyi 8 manat neçə qəpiyə deməli 2 dənə içində kraska qızıl tərkibli oksidant krem oksidant krem saç baxım kremi qızıl tərkibli və təmiz saç üçün qızıl var içində baxın qızıllı serum, saç serumu. Bunu kraskanın içine de katıp sonra kraskanı koyabilirsiniz. Veya tam sonda artık yuyup saçları nem olanda biraz diblerine de vurabilirsiniz. Bomba. Bir defa probeleyen milyon defa yani sonra probeleyecek. Ve en güzeli odur ki bu yeni məhsul olduğu için bunları yani getiren şirket konkurs elan edilir. Eğer siz de bunu alırsanız bu kraskanı farkı yoxdur neçədən alırsınız alın hamısı keçərlidir. Bunu götürürsünüz. Burada kod var. Həmin kodu nömrə var. O nömrəyə göndərəcəksiniz. Video rolik mən çıxanda story-də paylaşacağım bununla bağlı və həmin o nömrəni. Və iştirak edirsiniz aksiyada. Dekabrın 5-i 15 dənə qalibə 200 manat hədiyyə olunacaq.
Bax, əgər alsaz, orada belə bir kod var və bu kağızı saxlayırsınız kodu göndərəndən sonra. Əgər həmin kod siz olsaz, gəlib 200 manatı həmin şirkətdən götürəcəksiniz. Çox xoşuma gəldi açığı ki, belə bir aksiya da elədilər. Bugün mən uzun müddət axtarırdım, sonra bu kod çıxdı, sonra bildim ki, bu Golden Rose mağazalarındır, soruşdum. Təsdiqlədilər və hal-hazırda baxın, 3 dənə kras qalmışam. Biri mamamın, biri mənim, biri də nənənindir. Özümə 6 almışam, 6 nömrə. Nənəmə, mamama 6 almışam, nənəyə 6, yox. Özümə 6 bir almışam, nənəyə 6, mamaya 6 almışam. Bu kodu neçədən olsa fərqi yox, təmin nömrəyə göndərəcəksiniz. 38 manat prob eləyin, 100 ildir məndən alınız yazıb, soruşursunuz ki, narxam hansı kraskanı istifadə edək, hansı, votvam. Bu sualın cavabı da canlı yayımda sabah çalışacağım, sabah alınması bir sügün. Həmin bu kraskanı nəniyə istifadə edeyim, canlı da görək nənə bu qızıl tərkibli kraskanı necə bəyənəcək, yoxsa yox. Bunu ardan almaq olar. Bütün Golden Rose mağazinlərində var. Kosmetik mağazalarda. Və çırağa da ola bilər ki, sabah qoydular çırağ apteki. Bütün dünyaya çırağ apteki dostavka eləyir. Açıq rəngi var. Sizcə? Əlbəttə ki, var qızlar. Nə əlaqəsi? Qızlar. Birazdan storyda paylaşacağım bu kraska hakkında. Hardan elde etmək? Mən dedim, Golden Rose mağazinlərində, bütün kosmetik mağazinlərində və çırağ apteknə də olacaq. İstəsəz bütün dünyaya çırağdan sifariş var. Bütün saçlar üçün gedir. Hətta saçda problemlər varsa. Vallahi Elnarə xanım, mənim heç nəyim deyil. Mən olanı deyirəm, istifadə edirəm. Heyrini də görmüşəm. Natural məhsullar həmişə kifayətli olur. Ay millət, bunu bilin. Məhəm. Qızlar, belə qəribə suallar verirsiniz, belə interesli adamlarsınız. Biri yazır açıq rəngi varmı, biri yazır zil qara rəngi varmı. Kraskada da təbii ki, bütün rəngləri var. Şunuz vəprosu, şunuza diki vəprosu. İndi bir-bir mən oturum rəng sadalıyım. Çox belə gülməlisiniz, təbii ki, var. Nə əlaqəsi var? Elə şey var ki, kraska 1-2 rəng mənim üçün çıxardı bir video. Bilmirsiniz, nə sual verəsiniz. Oy, nə qədər pul istəyənlər var. Ujas, bezdi uja. İnanın ki, maşeynikliyi çox artıb. Ehtiyatlı olun. Yorulduq uja. Biri döy, ikisi döy. Xəstə falan da deyirlər. Xəstə uşağı olan 24 saat internetdə sallanmır. Belələrini gördü çox, iç yüzünüzü.
Rayonda necə əldə edək? Çıraq apteki göndərər, onlara yazarsınız. Yaxud qoxumlarını deyin, alıb göndərsin. Yazanlar İran xınası qoyanlardır, bir renk tanıyırlar. Saç tökülməsinə nə edə bilərəm? Səhifədə də hər şey, baxın. Bütün bildiyimiz hər şey səhifədədir, baxın. Golden Rose mağazalarında, bütün kosmetik mağazalarında, çıraq aptekdə dünyaya çatırılma var. Kraskanın bütün rəngləri var. Qapağındakı kodu göndərirsiniz. 200 azın qazanma şansı qazanırsınız. Ay sağ ol. Həmin hansı nömrəyə bu kodu göndərirsiniz, onu story-də paylaşacağım və növbəti rolikdə də. Kraskan qiymətini demişdim az öncə. Paxıl insan sözünə də gözündən də bildirir vallahi. Ay sağ ol. Bildiyimiz hər şey səhifədədir. Baxın, faydalanın. Mütləq şəkildə həmin bu kraskanı sınayırıq. Mən özümə də qoyduracağım. Görüm, sabah nə vaxt vaxt eləyirəm. İstəyirəm, gedim, qoydurum. Mamama da qoyduracağım. Bir də nənəmə. Nəniyə canlı yayımda özüm qoyacağım. İçində 2 dənə kraska, 2 dənə 8 manat neçə qəpiyə, sonra 2 dənə oksidant krem, əlcək, saç kremi qızıllı və serum, qızıl tərkibli. Bir də bu haqda da məlumat verdim, bir balansın. Hər şey qızıldan, qızıl kimi xanımlar üçün. Qızlar. Zərifə. Canlı atırsan bayaqdan. Gəldim. Ana, başını mı bağlıysan? Canlı atmamış öncə bunu bağlamaq lazımdır. Bayaqdan Getra... bağlamışam, gördüm girmirik canlıya. Mən də narahat oldum. Dedim, yəqin girə bilməyəcəm. Nəsə Instagramda problem var bugün. Mən gəldim. Bugün qarşıdan. Yoxsa yaşıldı, nə? Yaşıldı, yaşıldı. Güzel olmuşsun. Otaq qaranlıqdır. Kız, burada bir nəfər özünü ötəyi doğrayıb, lezvalayıb, deyir ki, uşağı öskürəyə görə nə verim? Farkit Kofsen. Asıl görsət o nədir? Burada yoxdur. Farkit Kofsen. Farkit Kofsen? Kofsen bir de Lantigen. Lantigen. Ciyərin dərmanı, anası. Da demiş. Ciyərin. Ağciyərin anası. Mən necə deyəm? Öyrənməmişəm hələ mən Instagramda canlı. Bir
Karnı koy kavaka bir kurukta danış. Lantigen ve dan. Ondan sonra danış bunlar hoş bunlar benim kızlarım. Ben de hoş duyuyorum içinde. Hansından başlıyor? Lantigenden başlıyor. Akciğerin anası. Lantigen bedan başta en sevdiğimden. Pardon. Beden başlayalım. Demek dediğim gibi bu dünya brendidir. Aslında bütün ülkede eyni adına satışladı. Lanti Gembe. Allah'ım. Ben sizi görmürüm mi Enarhan? Neter? Vallahi. Gör. Ben Yok. görürüm çok. Eybi yok. Ben görürüm. Yakin şeyden sende. Danış. Takdimeli Lantigen'den danışacağım. Lantigen dünya brendidir. Bütün dünya ülkelerinde, hatta sizin Rusya'dan da izleyicileriniz var bilirəm. Diğer ülkelerden de var. Her yerden alabilirler. Yani bunu şəxsən Azerbaycan'dan göndermeye de ihtiyacı yoktu. Her yerde var. Ve elde olunan kıymetli, bahalı da bir məhsul da değil. Herkesin alabileceği bir məhsul da. Ağciyeri koruyor, Covid'den koruyor bizi. Evlatlarımıza profilaktika məqsədiyle de 5 damcı, 5 damcı akşam verə bilərsiz. Böyler de 7 damcı. Səhər 7 damcı akşam. Ver mənə. Mən sizə kofisini bir dənə göstereyim. Ay ne güzel. Sağ olsun burada. Görmürü yaxşı görsət. Oğlum. Aşağı ile ay maşallah. Aha kofsen. Görünür. Green Leaf Görünür. sayfana mənə də atarsan. Kofsen, hə, bax uşaqlara. For kids, uşaqlar üçün. Bəli, Forkit, Kofsen tam Özgürək'den temizleyir. 3 gün ərzində Özgürək'den azad olursunuz. 3 gün. Kifayet edir ki, tam tamına Özgürək'den azad olasınız. Qiymət təxmini nə qədərdir soruşurlar? Mən belə deyim de, Narahan. Təxmini nə qədərdir? 21, 22, 23 her kıymete tapacaklar. Burası biraz əziyet çekip ucuz tapsınlar. Yani bir iki aptika girip aktarmak lazımdır. Giren kimi almasınlar. Hı. Uzağı bir küçük mat fərq ola bilər. İndi Evet, təcrübə. bir küçük fark olacak. 20, 22, 23 arasıdır. 22, 23 hem böyle ama 3 güne tam temizleyir. Bakın orada Saadet Hanım kimse o da yazdı komentariyada. Yani doğrudan efekt olmazsa esas da ki ben Elnara Hanım o kadar büyük hürmetim var. Sırf keyfiyet üstünlüğü verdiğine göre. De bu başka yolu yoktu zaten unik mahsulları belli. Maşallah. Maşallah. Elə biz çalışırıq ki keyfiyet göstərək. Çünkü Azerbaycan esas da vətənini, xalqını sevən insanlardan bizim her şeyden. Qara çərpiylənməsini qarşı derman olar. Zəhmət olsun bu haqda bilirsinizsə deyə bilərsiniz. Qaraciyər. Məncə Alın. almın. Siz O her haqda şeyden danışırsınız. Alın. ben... Alın kifayet edir. Siz o kadar maşallah düzgün, səliqəli ve insanlara çatan formada izah edirsiniz ki alın kifayet. Almun. Almunun başka ne özellikleri var? Onlar hakkında da danış. Almun belə deyək də, almun başqa nə təsirləri var? Maşallah siz o qədər gözəl konkret açıqlama vermişsiniz ki, birinci qaraciyər təmizlədiyinə görə üzümüzdəki səpkilərə təsir göstərir. Üzdəki rəng solğunluğunu aradan qaldırır. Qəbizliyi olan insanlar varsa, hansı ki birbaşa ödlə bağlı olan qəbizliyidir. Almun ödü qovduğuna görə həzm, yani ödü qovduğuna görə ve normal həzm olunduğuna görə qida qəbizliyin qarşısını alır. Enarxan bu fırlanır, mən sizin o yüzünüzü görmürəm, rəyim partiyə sıxıldım. Çünkü hamı bizi görür, ben de sizi görürüm. Siz, mən bayaqdan sizə şey atıram, qəbul eləmir, bu Instagramda nəsə ciddi problem var. Ay tamam. Şekli sayfada çok da almunun kızlar. Almunu her gün paylaştığım bir şeydi. Bakmak lazımdı. Almunu bakım kalıbkası buralar. O bir sokakta bir ünlü Ben oturmuşam. tapacağım özümde almanı. Almanı bakım görün. Alman mı? Alman. Aman bir Alman nerede? Ay Alman Allah. korkmaz. Botman. Oy. Ay sağ ol. Alman. Çok güzeldi. Lekeleri parpar eğir. Ağa bak. Ben daha 2 ay kime demişim. Hiç bütün lekeleri gidip. Bizim nesedimeğimize ihtiyacı yok. Siz maşallah bu güzel değilsiniz.
Savadlı, Yine düzgün. de mən hoşuma gəlir sizdə izah eləyəndə. Hər şey mən boynuma atır. Suala vermək, cavab vermək istəmir. İşi yaxşı olan adam bax belə olur sonuçta. Amma səliqəli düzgün danışırsınız ki, mən bir şey bilmiyim. Qoyum düzün bir-bir başa sal bizi. Çünki müəyyən şeylər var ki, onlar yazılsa da anotasiyada. Amma sirlərim var da orada həmişə mənə gizlin danışırsan sonraki. Bunu bununla içsən, bunu belə eləsən, helə eləsən, lap qəşəng olacaq. İndi gedək qalışın. Sirupları yığıram Raul Azada verdiklərimi. Raul hal-hazırda boy uzanmasına görə aminosilla neyim içir? Bəli. Bəli, bu saat görsədəcəm. Emin üstünlüğü odur ki, özü səhər durur, deyir ki, mənim boyum uzun olmalıdır, verin mənim siruplarımı. Hər səhər içir. Deməli, neyimla aminosilla. İndi izah elə, niyə bunlar boy verir? Nədən, səbəb nədir ki, bu ayda 3-6 sant arası uşaqlar uzanır. Nətər ola bilər bu? Halbuki o uşaq bu idnu içməsə, 18-dən sonra vəsə boyu balaca da qalacaqdı. Geçən dəfə vurguladınız. Azərbaycanda son vaxtda karikləşmə gedir. Ay, sağ ol. Çünki çatışmamazlığa görə. Bəli. Niyə? Çünki Azərbaycanda təsvir olsun ki, ən son anda biz həkimin qapısını döyürük. Ya da ki, deyirik ki, əşi uşaqdır, atacaq, bunun boy artan vaxtı var. Onun boy artan vaxtı var, belə bir qalır düşüncə insanın beynində. Bir də baxırlar ki, boy artan vaxtı da keçdi, boy da qalxmadı, artmadı. Çünki bu uşaqda sümüyündə sink defisiti var. Sink insan orqanizmi sümüyünün 70-80%-ini təşkil edir. Maladiyyət. Sink sümüyümüzdə azdırsa, əzələmizdə də amin turşuları çatmırsa, o zaman elə boy defisiti ilə də, boy küçülməsi ilə də qalacaqlar. Ona görə də aminosil eyni vaxtda təyin olunmalıdır ki, həm sink balansını, həm amin turşu balansını birlikdə daha yaxşı təsir göstərir. Siz nəyə bənziyir? Elə bil ki, necə izah edeyim? Bir dənə taxtanın üzərinə biz rezin qoymuşuq. Rezini dartırıq, amma taxtonla bərabər uzanmır. Düzdür. Biz ikisini də eyni vaxt eləməliyik ki, uzansın. Bu neyin başqa nə? Çünki boy o qədər effekt almayacaq. Neyim əlavə başqa nə təsirləri var ümumi olaraq? Neyim? Əslində, neyimin həddindən artıq çox göstərişi var. Birincisi, uşaqlarda gözlərdə zəiflik, görmədə zəiflik. Çink ən vacib, baxın, orada öz təsirini göstərir. Sonra saç diblərinin zəifliyi, siz həmşə onu vurğuluyursunuz. Saç diblərinə təsir göstərir. Daha sonra dəraltı səpkilərə çox gözəldir. Amma içmə şəklində dəraltı səpkilərə çox təsir göstərir. Daha sonra çink kəskin, əslində bunu xəstəxanalarda daha çox təyin edilir. Hansı ki, uşaqlarda yatan, infeksiyadan sonra yatan uşaqlar olur. Çox ishal olan uşaqlar olur. Hansı ki, su itirir bədən. Orada mütləq çink verilir ki, orqanizm, çünki ishal olanda uşaqların bağırsağı pozulanda su defisiti yaranır. Çink defisiti yaranır. Çünki orqanizmdən çink çıxır. Ona görə də məcbur şəkildə əlavə çink vermək lazımdır uşaqlara. Bir də mübarizədə, protokolda da təsdiqlənib, çink çox vacibdir. Çünki birbaşa ciyəri təmizləyən, bəlqəmi parçalayan çinkdir. Bəs aminosil ayrı olaraq, ümumiyyətcə, nə rol oynuyor? Nə vitaminləri də orada bizə danışın? Aminosil siz hər insanlarda bir dənə sual olur. Niyə? Doktor, necə olur ki, deyirsiniz ki, həm kökəlməyə təsir göstərir, həm də arıqlatmağa? Onun biraz sizə diqqətlə qulaq asılır, çox qəşəng başa düşərlər. Çünki aminosilin tərkibindəki zülallar maddələr formalaşdırdığına görə pi parçalayır. Amma pi parçalayandan sonra həmin o parçalar. Amma insanlar var, deyirlər ki, içində doktor, bəs iştahmı sanki yağlanmaya təsiri göstərir. İştahını artırır, amma sənin yediyin qida piyə çevrilmir. Lazım olan
olur. Lazım olmayanlar xaric olur. Bəli, bax o mənə maraqlıdır. Bir de sən həmişə ətlə onu sıravnik eləyirsən. Yenə elə. Çünki 8 ildə mən burada eyni sözü desəm, yenə də bilmirlər yəni cavabını. Yəni konkret bir cavabı var ki, maddələr mübadiləsini normallaşdırır, pi parçalayır. İçində konkret yazdır. Kəskin obezite xəstəliyi. Yəni pilənmə. Aşırı pilənmə, birinci, ikinci, üçüncü dərəcədə pilənmə, şəkər xəstələri rahat qəbul edə bilərlər. Çünki aminəsitri zaten sistemini şəkər xəstələrə yazırlar həkimlər. Amma ağırlı olur deyə həkimlər onu içmə damcısını da təyin edə bilirlər. Bir də əsas sual var. Bu simlo nə vaxt gələcək? Telon birinci gün aptiklerin hamısında ben size bir bak buradayım. Ben de. İndi burada yazırlar. Salam, Covid'dan sonra olan halsızlık hakkında ne etmek olar? Artık 3 aydır ki bitib xəstəlik, ama hələ də halsızam. Bu haqda nəsə bilirsinizsə paylaşa bilərsiniz. Sonra ən çox, ən tez ayağa qalxmaq üçün yenə də zülal. Zülalın Azərbaycanda hal-hazırda o keyfiyyətdə zülal yoxdur ki və dəhşət bahadır sistem şəklində köçürülməsi. Bu ucuz keyfiyyətli dərman təqdim edirik də. Aminəsidir. Bu da sadəcə içsiz kifayətdir. Bu qədər kömək edirsiniz, yardım edirsiniz. İnsanlara elmi fikirlərinizi bölüşürsünüz. Aminəsi kifayətdir COVID-dən sonra. Mən çünki deyirəm. Var, vitamin C var tərkibində. O həm immuniteti qaldırır, həm də daha tez toparlanmağa yardımcı olur. Drinik siropu haqqında məlumat verin, istəyirlər. Drinik. Drinik möcüzədir, stardır. Hə, Drinik'imiz bizim maş. Drinik birinci səpkilərdə siz həmişə vurğuluyorsunuz. Təpkilər və ən əsas ikinci əsas problem. Bəzi bu, babu xüsusiyyət var. Belə bir tesis edirlər. Spazmı götürür, qıcıqlanmanı götürür. Drinix. Sonra burada olmaz. Var qızlar. Hər gün 8 ildir deyirəm çıraqdan sifariş edir. Kim istəsə tapacaq yolunu. O boş-boş yəni. Kim istəmir o bəxanə bulacaq. Bir de Emre Hanım siz de yazdınız. Ben gördüm bir neçə dəfə də şahid oldum. Covid'den sonra iyi bilme. Onun anası budur. Mən deyirəm, bax, tam ciddiyəm, heç zarafat deyiləmirəm, effektini də görmüşəm. İyi bilmə, dad bilmənin anası, bax, budur. Pil. Hər şey var. Çünki o qədər florası pozulub ki, birbaşa da beynindən əlaqəlidir deyə. Yəni, pil kifayət edir ki, siz məni qaytarasınız geri. Hayır, dad hiss eləmirsə. Bir də, psoriaza nə məsləhət görərdiniz? Biraz üngülləşdir. Sağlam qalanma dəqiq. Tink dərinin anasıdır. Tink sümüyün atasıdır. Yəni, biz neyi qəbul eləməliyik? Başqa yolu yoxdur. Dəridə tink defisiti varsa, psoriaz səbəbidir. Başa düşdünüz. Bu da bir möcüzəvi efir olsun sizin üçün. Mən sizə bir şey vurulur. Azərbaycanda, Nara xanım, yeganə tinkdir ki, tərkibində C vitamini yoxdur, başqa qatqı da yoxdur. Yəni, allergiya vermir. Bəli, əksinə səpkini müalicə edir. Paşimotum var, mən arıqlaya biləcəm, Elnara xanım. Niyə arıqlamırsınız ki, arıqlayarsınız? Elnara xanım faydalı məsləhətlər verir. Kalpazol şamı var. Oy, kalpazol da möcüzə. Star. Kalpazol altın şam. Qoyursuz bomba. Bu qadından nə istəyirsə sizə hər tərəfli kömək edir. Başdan ayağa kimi. Kalpazol şamı 7 kimi 60 qəpik. Bu arada Nara xanım, sizə də təşəkkür edirəm. Bizə inanırsınız, güvənirsiniz. Onu vurğulayım ki, Unity Company olaraq biz həqiqətən də böyük uğur qazandıq. Bu uğurda sizin də imzanız var. Seçilən, keyfiyyətinə görə seçilən şirkət olaraq nominasiya aldıq. Buna görə hər kəsə təşəkkür edirəm. Mən başda da sizə təşəkkür edirəm. Yəni, keyfiyyət yenə göstərdi.
Elbette ki ben özüm ya ailemce oturup bütün günüyle vitamin o bu biraz özümüze gelmişim valla. Bu vitikol hakkında ne diye biraz kısaca çok sevilir çok. Bütün pasiyentlerim istifade edilir ve çok sevilir. Vetiksol hakkında geçen de demiştim. Vitikol ben adı koymuşam o hiç. Yaşlı sizin vetikol mu? Vetikolumuz ne iş görür? Maska dövründe bilirik ki beyin oksijenle gıdalanmağı zayıflayır. Çünkü bunu o kadar bunun içindeyiz ki biz. Beyin artık oksijen defisinden eziyet çekir. Ona göre de maska takan, daha çok maske istifade edilen, kapalı mühit işleyen insanlar vetiksol kabul etmelidir. Başka yolu, çaresi yoktur. Çünkü vetiksol kabul eden insanın kan dövranı normallaştığına göre bu oksijen yetimi aparıp bura çaktırır. Eğer vetiksol kabul etmişsinizsə, siz kana yardımcı olmuşsunuz ki, kömək eləmişsiniz ki, kanın gücü çatmır. Mən siz lord ilə başa salam. Yani bura çatmır. Buna çatması üçün, bu yetimin qidalanması üçün bizim kan Düzdür, dövrəsi normallaşmalıdır. düzdür. Bir de akşamı sıyır. Ben de kulağımda stresten işitme sinirim zedelenip siz diyetten sonra dolu ki Arıxan, biraz keçip ama işitme kayıtmıyor. Bu derman ne kadar için? Bu uzun müddet için takip berp olana kimi. Eğer sırf bundan aslı bir şeydirse en azı daha aslajnini olmayacak. Bu da büyük bir işti. Ona göre içmeye devam eylesin. bəli. Vetiksol bilirəm ki, kömək eləyəcək əminliklə deyirəm. Sadəcə olaraq çox ciddi problemdir, amma birincisi səbəb Əlavə nədir? Aradan qaldırmaq lazımdır. Ne içe bilər? Vitiksoldan əlavə. Vitamin Evet, ne? Enara xanım, sitidin uridin molekulası. Sitidin uridin adı molekula gedir. Yani biz o formada bildiririk ama aslında organizmin özünde olan bir maddedir. Sitidin uridin. O çatmayanda insanda sinir ötücü bozulur. Yani zəncirvari birbirine bağlıdır. Eğer orada pozulma varsa informasyon ləngiyir. Veyahut da sinir keçiriciliği zayıflayır. Ona göre midops vacibdir. Çünkü Midop. birbaşa üçlü sinire, hansı ki burada herkesin bildiği üçlü sinir gedir. Nene babada ne deyir ki, bala şeyde oturma, skvaznyakta oturma, bir tərəfin tutulacak. Bak, həmin o məsələdir bu üçlü sinir. Ona göre de kulağa da təsir edilir. Vetiksol ve midops birlikte təyin olunsa, kabul edilir, efekt daha yaxşı olacak. Midops. Taş dökülmeye ne çare diyersiniz Deyim, deyim. bizim preparatta? Deyim. Neyim bir de maksalim. Bəli. Neyim ve maksalim. Çünkü kan dövranı pozğunluğunda saç dökülme sebep olur. Siz de hemşire düzgün vurguluyorsunuz. Video çarklar paylaşırsınız. Savadlı şekilde. Maksalim kan dövranı pozğunluğu normallaştırdığına göre birbaşa demir dirtisini aradan kaldırdığına göre təsir gösterir saç dökülmeye. Çünkü saç diblerini gıdalandırır kan ile. Da düzdü tamamıyla. Sonra Ne suallar gelir oradan? Siz bakteriyozdan çekirsiz son. Birinci gün satışta olacak ay Allah. diyor ki üzüm yavaş yavaş eğilir. Eğilme olarak simetriye. Hansı vitamin çatışmamazlığıdır? Çünkü yine de. Yok şey Enara Hanım, sinir pozulub. Yine de vetiksol midops. Midopsiyende. Yani elave Sink vitamin bilmez mi? ona çok geç kömeleyeceği. Esas Ay midopsla yaptı var. korup Ya olmuştu. süper, süper. Midops'la eşittiz. Midops'la Vitiksolu. Kalpazol şam spiral kadına koymak olar mı? Ne alakası var? Şam koyulmur ki spiral olan kanıma. Geri antik var suallar silsilesinden. Sonra başka sorular da var. Dizbakterioza karşı mesela verir. Birinci gün olacak. Ağlayacağım. Da sinlon. Sinlon и все. İki Birinci gün kap. sinlon olacak. Gidin torba torba alın koyun eve. Bu kalmayacak. Bütün ölçü starttadır. Təsəvvür elə, açıraqda aptekdə belki 500 dənə paket bir balansla getməlidir xaricə. Hamısı qalıb bir şeyə görə. Bilirsən də.
Enerhan. Ona göre kalıp paketler. Bir siz ne kadar geri dönüş var ki sizin hastalarınızdan ki ne kadar efekt almışam, ne kadar o köpüm gedib, qəbizliyim aradan. Çok yazılar. Bizimizle aileliyce yani o silondu. İnsanlar bilir ki biz milyonlar tökmüşük dərdimizi çare tapa bilməmişik, getmişik, almışıq, çözülüb. Yani bundan böyük savab dua ne ola bilər? Hiçbir şey. Qurt dərmanı ne var? Qurt dərmanı eğer hələ də siz səhifədə görməmişsiniz, o zaman siz bilməsəz yaxşıdır məncə. Qurt dərmanı hər gün paylaşılır bu səhifədə. Haranızdan baxırsınız, nəylə baxırsınız, hansı hissəvizlə dinləyirsiniz? Allah kərimdir, bilmirəm. Yəni, həqiqətən də vəziyyət ağlamalıdır. Ya megalir deməkdən, uca qurtlar, yəni megalir görsədən də özdə üzr istəyib qaçıb gedir. Hələ hansı dərman? Yəni, bax, belədir, vəziyyət ağırdır. 5, Enar xan, burada bir pasiyent yazıb, 5 yaşlı uşağı da ağız göbələyi və stomatiti üçün nə məsləhət bilirsiniz? Last keçən demişdi, uşaqlarda ağız yaraları. Last. Last, süt yarası deyirlər. Last. Hə, süt yarası. Keçən dəfə danışmış. Kimdir keçən? Bizim balıqçılarımız dərdi. Hər dəfə demək lazım. Hər gün onda da soruşacaqlar ki, nə? Çünki özlərini, uşaqlarını sevmirlər. Sevsələr, səhifəyə bir-bir baxarlar, bunları yazarlar. Mən də arada düşünürəm, bax, stres keçirəm də, axı, niyə mən bunu bu qədər gözəl məsləhət paylaşırıq, ya milyonları cibində qalır, bir iki manata çarəsini dərdindən uşağının özünüz, bunlar məni yenə də da belə incidir, eyni sualları verir. Halbuki bunu keçən canlıda danışmışdıq. İləyəcəm, bilirsən nə? Bir dənə ikinci səhifə, yəni açacağım bir səhifə, pullu səhifə olacaq. Bütün bu sirləri, bütün bu sirləri hər gün orada bir dənə post, bir dəfə bu haqda paylaşacaq, bir dəfə o haqda, o pullu eləyəcəm. Necə ki, cəmaat eləyir, o arıqlama kartovu belə yox, belə qızardan ona görə 50 manat alır. Bax, elə eləmək lazımdır. Mən deyə eləyəcəm gəşək, həmin canlıda hamı bəhbəklə baxacaq, diska yazacaq, video yazacaq, üstündən 500 dəfə baxacaq, onda sağlayacaq. Onda baxacaqlar, çünki cibindən 5-3 manat çıxıb. 50-100 manat ayda alacaq, elə oturacaqsınız orada. Çünki pulsuzdur, qulaq asmırlar. Almayın, mən həmişə deyirəm ki, məsələn, mən nəyisə görsədən də indi bəzi, yəni o paşıqları demirəm, onlar heç paşıqlar hər şeyə nə bilim, reklam belə elə, bəli, bu reklamdır. Reklamsız zaten olmasa siz necə tanıyardınız bu məhsulu? İkincisi də mən danışıram. Mən heç kimi, nədir biz heç kimi, ya başqası reklam televizorda heç kimi saçından tutub soxub ora qoymur ki, alacaqsan, yaxud cibinə buradan əlini soxub cibindən pulu qopartmır. Sadəcə belə olmaq olmaz. İnsan dinləyir. Axı, bəlkə biri var, siz qonaq getmişsiniz, elə nə soruşurlar, ayrım kimi. Yəni, avam kimi, bilməm, rus dilində başqa cür əslində fikirləşirəm, o sözə nə deyirlər, təxmini bunu tapdım. Bilmirəm, nə deyirsən, qadın var, deyirsən, bilmirəm. Ağzına ayırıb göyə baxır. Bu, 40 yaşın var, sən heç nə bilmirsin, sən niyə yaşıysan, bu bir. İkincisi, dinləyinə, bəlkə sən sabah bir məclisdə olsan, kimsə nə sorsa, bir müdaxilə etsən, yadına düşər ki, a, dilində yara, a, las demişdi Elnara xanım. Bir desinlər, hə, bax, filan kəsin gəlini, filan kəsin anası necə sabahdadır. Bir də var deyəcəklər, necə, heç nə bilmir, adam bilmir nə danışsın. Elə nə deyirsən, vitamin C nədə, ağzına ayırıb göyə baxır. Yəni, mən sizə deymirəm ki, bunları sadəcə lom kimi yazdılar, düz yazdılar. Yəni, bir lazım bir dəftər tutun, yəni özünüz-özünüzə terapevt olun. Зачем быть настолько тупыми, чтобы gedib 1 milyon analizi verib, ondan sonra analizdə hər şey yaxşı çıxıb, amma bunun saçı tökülüb, artıq üzündə vitiligodur, bütün çil basıb, üzü sallanır, bütün qaşları tökülüb, amma bunun analizləri yaxşı çıxıb. Amma bizə sizə deyirik də, 0 yaşdan olan bir şey, bir şey ki, boyu uzadan bir şeyə siz hələ də bilmirsiniz. Siz bilmirsiniz ki, mən bir ildir onu megaller deyirəm. Bu megalleri necə tanımırsınız? Mən hər gün Allahın günü 3 səhifədə paylaşıram bu məlumatı. Bir, bunu bura hak eləyin, almayın. Almayın. İnanın, o qədər alan var ki, yəni siz altınız almadınız bu 233 nəfər, heç maraqlı deyil. Yəni,
Yenə deyirəm, bu dərmanların sizə ehtiyacı yoxdur, onları alanlar var. Sizin onlara ehtiyacınız var. O psixologiyadan çıxın. Sizin ehtiyacınız var. Mütləq gərək 50 manat konsultasiya alın, elə mi alasınız? Deyirəm də bunu dilimdən. 8 ildə bir nəfər, yəni narazı olan olmayıb, girin oxuyun rəylərin altına. Bunu boş xasiyyətini bilən insan, işte burada nə olur, nə var, nə yox. Bir dadına bax, ondan sonra. Aminasil məsəl üçün. Tərləməyə görə, mən mamama da verdim. Tərləməyə görə, yəni mən özüm də bir ara içdim. Tərləmənin qarşısını alır. O su kimi axır insanla. Yəni o tərdən deyil. Adi tər Rexona. Var, en o deyil. İmumi. Xlorid var onun tərkibində. Birbaşa hansı ki tərləməyə təsir göstərir. O tək heç bir hansısa bir dərman tərkibində yoxdur. Aminasildə var. Ay sağ ol. Mən də onu deyirəm. Yəni bu belə bir şeydir ki, siz pis demə bilikliyi olsanız, pis demə bir şey olan ki, ah Elan xan bunu demişdi. Axı bu güzdə güzdür. Yəni bu çox belə bilik üçün nə əlaqəsi var? Kim kimi ekrandan elə deyil də belə kimsə kimisə döyüb, zorla əlini cibinə atıb ki, yox ay bu dərman alar, bu alı dərman bu pulunu verin. Kimsə onu deyir, heç kim demir. Sadəcə dinləyirsiniz, bir qırağa yazırsınız. Bir elə, qırağa bu qədər. Xanım, Elnara xanım, bilirsiniz ki, mən ixtisasca mama ginekoloqam. Xanımlarımız var, gəlirlər hərdən müayinələrə, yaxınlaşırlar həkim yoldaşların yanına. Çox üzr istəyirəm, xanımın uşaqlığı artıq o dərəcədə xaricə çıxıb ki, xanım hələ fərqində deyir ki, onun daxil orqanı artıq çölə çıxıb. Deyir, bu nədir? O qədər geri qalmışıq, təəssüflər olsun. O qədər biabırçılıq, yəni bu özünüzü necə yəni bilməlisiniz. Mənə də demişdi aminostil, inanın indi yoxdur tərləmək, həqiqətən də superdir. Təbii ki, yəni buradan buraya iki daşın arasında 20-30 manat çərçivəsində olan bir şey niyə sınamayaq? Ya bizim iki yolumuz var. Ya sınamalıyıq, mübarizə aparmalıyıq bu həyatda, ya da ayağınızı uzadın, turşunu başına çəkib ölün. İki yolunuz var. Üçüncü bir yol yoxdur. Qəribədirlər belə bəzən şeylər. Bu məndən soruşanda bax məsəl üçün Drinox-ı belə allergiya üçün nə için? Pisyo məni tok vurur, paralic. Yəni bu Drinox vəbşə, yəni Drinox. Elnara xanım, mən özümə sizdə biol etdirəndə, mənim həkimim sizsiz. Biyoliyəndən sonra mən gəldim. Təbii ki, normal bir prosedurdur. Prosedurdan sonra müdaxilə olunub deyə biraz açıq olur. Normal bir şey. Drinex içdim. İnanın ki, səhər durdum üzümdə. Heç nə yox idi. Bəli, bəli, bəli. Bütün o reklam falan deyən paşıqlar, onlar ancaq həm yararlanır, həm də lağ edir. Siz bilirsinizmi? Həqiqətən də mənim kolleqalarımda dırnaq arası bəzilər olsa da, sonra məni istəməyənlər, paxıllığı hamısı yararlanıb. Hamısı gizlin-gizlin içir. Hansılar ki yazır burada, sonra orada burada deyir ki, ha, reklam elir yalanın. Hamısı mən dünən bir yerdə idim. Bir iki xanımı yaxından gördüm. İlahi. Çox şükür, çox şükür. Mən bilirəm. Bir Elnara xanımım var. İlahi. Yaxından görməmişdim. Sadəcə şükür qalmışam. Çok da gördün mü? Yani profilden yandan bu taraftan da ışık vururdu. Səhərə kimi şokundan ayrılmamışam ki o ışık vuranda o üzdeki dərinin altında vurulan geller tam tamına bilinirdi de. Berbat bir şeydi ilahi. Üz o kadar deformasiya olunub ki, üz o kadar gözelliğini itirib ki. Sadəcə o işi kəndə mən onu yaşadım ki, dəhşət bir şey. Dedim, ilahi, sənə şükür. Yaxşı ki, həkimimi düzgün seçmişəm. Mən ona görə qaçılmadım, getmədim. Dəhşət bir şeydi. Da, görə bilmirəm, istəmirəm, iyrənirəm həm də. Nito. Bilirdim. yəni, çox yaxın məsafədə gözümü də sökə bilmirəm. Dirəm, indirə biləcək ki, xoşum gəlir, baxıram ona. Dirəm, ilahi. Şokunu yaşayırsın. Nerede blok edin?
Eləsinlər də. Ən az eşitdiyini biləcəyik. Piyavırçılıq. Həkimliyimiz nə səviyyədədir? Müəllim, üzr istəyirəm. Quşa oxşayan müəllimlər, quşa oxşayan həkimlər, onlar müəllim nə həkimdir? Mən uşağımı məsəl üçün buraxmaram. O nədir? O nə piyavırçılıqdır? Hələ mən dönənlərin bir yerdə olmuşam. Gördüklərimi gecəni yatmamışam yəni. Rakı ağızlarında, papros ağızlarında bütün üstüm başım iylənirdi da gələndə evə. Yəni ora məcbur getmişdik. Konsert var idi təşkilatçı ilə də. Gördüklərimi inanamıram. Yəni gördüyümə hələ də şokdayım ki, işte o bu dərəcədə mi yani? Heç də. Bizə şükür. Aynen. Daha da ona çox şükür. Belə özünüzü. Valla. Mən sizi öpürəm bu dağdan. Mən özüm. Sən de belə mi? Mən sizi öpürəm. Özümü öpürəm. Dünülüyə tam dansız. Mən dünən tam belə canlı şahidi oldum. Şok yaşadım. Bəs onlar güzgüdə özlərini görmürlər deyəsə. Görəsən də mənə də maraqlıdır. Beyninə girib adam baxar ki, başı orada beyin var və nə düşünür? Aparım güzgü, heç kim işləməz. İstədim aparım güzgüyü bilə gələrim ki, bir dənə özünə bax. Gəl. Kış, kış, kış. İrağıraq. Allah bizim ağlımızı yaxın əlimizdən almıyor. Bizi o yola çəkməyib, bizi o yola möhtac qoymayıb. Nə bilim. Heç nə. Mən qurumuşam yəni sadəcə. Qurumayın. Yaşayın, bizə lazım. Xalqa lazım. Hə, biz seçilək, nə qayraq? 5-6 dənə. Vımirayışı vid. Allah. Vallahi. Allah balalarımızı bu. Amin. Bilmirəm, evlatlarımız böyüyəndə. Onlar kızlarımızı o günə qoymuyun. Biz istəmiyoruz. Kimə alacaq? Mikrop almaq istəmirik. Nə olar? İşte. Onları izləyən də mikropdur. Özləri də mikropdur. Onların yanına gedən də mikropdur. Elələrini yəni. Allah sevdiklərimizlə, ballarımızla qorusun, elələr qarşımıza çıxmasın. Çünki süni... Amin, amin. Yəni biz necə deyirlər o, gizlin danışmırıq. Biz müzakirə eləyirik, çünki ölkənin 90%-i, 80%-i o vəziyyətdədir, ağlamalı vəziyyətdir və müzakirə olunası haldır. Çünki normal məkana belə girsən, adamın oca ürəyi bulanır eləsini görəndə. Ya elə qəşəng məkan var, məsəl üçün gözəl, yaxşı yer. Girirsən, görürsən, müzakirə eləmək məcburiyyətindəyik, çünki bəlkə bir iki nəfər yəni həqiqətən də necə ürək bulandırıcı bir şey gördüyündə bəlkə çəkindirlər belə bir şeydən. Düzdür, düzdür. Heç nə. Allah kömək islah eləsin deyirlər. Üzr istəyirlər, da. Burada Mariti bir dənə Paşinyan yazıb. Aziz ən savadlı, ən güclü o kimdir? Bilən var, mən bilmirəm valla. Başa düşürsən də. Bilmir, çünki ən güclü kosmetolog elə sənin mamandır. Get ona müraciət elə. Tövbə yarəb. Bax, deyirlər söy məni. Mən də nə qayrım qəlbini qırmaq.